Salam dəyərli vətənlər, salam Azərbaycan xalqı. Bilirsiniz ki, son 3 günün içində sizlərə Azad Azərbaycan televiziyasında, telekanalizasiyasında baş vermiş mənəviyyatsızlıq, şərəfsizlik, istər aktyora qarşı olunan özbaşınalıq, istərsə də serialda rol alması üçün bir xanıma qarşı, bir Azərbaycan qızına, xanımına qarşı edilən şərəfsiz təklif, belə deyim də, həm səs yazısı ilə, həm də xanımın öz çıxışı ilə, müraciəti ilə, aktyorun öz müraciəti ilə, çıxışı ilə sübuta yetirilmişdir Mübariz TV-də mən Süleyman Süleymanlı tərəfindən öz təsdiqini tapmışdır belə bir mövzu. İndi isə bugünsə həmən mövzunun sonuncu videosunu paylaşıram ki, bununla da bu mövzunu yekunlaşdıraq. Həm izləyicilərin çox başını incitmək, həm də ki, lazım olan yerlərə effektiv şəkildə səsimizin çatması olsun. Belə ki, yenə bu videonun sonunda o qız mı deyim ona, nə mi deyim ona, təklif edir həmən xanıma, Səbinə xanıma ki, nə var və sonda iminli bu videoda onun özü öz vəziyyətdən necə çıxması üçün bir oyun oynadığını buyurun özünüz də eşidin, dinləyin ki, həqiqətən bizlərin bilmədiyi nələr baş verir Azərbaycanda. İstər telekanalizasiyalarda, istər orada, burada fərq yoxdur. Ona görə dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, Mübariz TV-yə abunə olun. Kanal sizin kanalıdır, sabahdan sayıcıra başçılarının peçinə odun gələcək. Buyurun indi isə o səs yazısını, növbəti səs yazısını, geniş səs yazısını izləyin. Sağ olun. Alo. Alo. Axşamın xeyir, necəsən Səbinə? Hə, vaxtın xeyir, buyur. Səbinə, vaxtın var, söhbət edə bilərik. Eşidirəm. Sənin nə vaxtın var, oturub söhbət edərdik 5-10 dəqiqə? Elə alınmır, mən işdə oluram hər gün. Hə, bu nədir, sən kanallara zada vermirsən məni, bu nə söhbəti? Sənin nə nömrəvi, nə bir şey paylaşmamışam hər gün, amma sadəcə sənin səsini paylaşmışam. Hə, yəni o insanın o hərəkətinə görə mən onu elə... Mən neyim indi bacı? Yox, öz tanısın, bəs məni niyə qoymuşsan? Mən səni orada bir dənə, səni tanıyanlar, səsibi tanıyanlar yazıb ki, Aygündür, bu o da yarışmanın iştirakçıları yazıb. Ondan əlavədə sən o insanın xəbərini mənə çatdırmışsan, düzdür mü? Hə, bəli. Sən onu mənə deməyə də bilərdin, Aygün, mən sənə şey heç gözləməzdim. Hə, yox, bu mənə dedi, mən də indi başdan xarab olmuşam, demişəm. Deməli deyildi, və sən onun xarakterimi bilirdin ki, mən ona necə reaksiya verəcəm. Hə, hə. Yəni, ged özün denən. Dedim də buna, dedim ged özün deyginə, mən buna dedim. Amma mənə deyir ki, ATV-dən zarur zəng edib mənə ki, bu nə haqqısadır, ay Aygün. Mən də deyirəm ki, şeydir, sən deyir, oran böyük zadı zəng edib səni çağıracaqlar, doyilə çağıracaqlar, nə niyəcəklər, nə xaracaqlar. Bayit də deyir ki, mənlik deyil, mən deyəcəm ki, mənim prodüsturum deyil, belə deyil, helə deyil. Belə deyil, mən deyə bilər ki, mənə yazdığı mesajlar var hamısı, fakt əlimdə sübut var, hamısında hamıda bilir yəni. Ki, yəni o deyit etdirib o sözləri. Çox adam dedi ki, o Faiq deyəcək ki, mənlik deyil, mən deməmişəm. Amma fakt, yəni onun dediyinə dair mənim sübutlarım var, o için narahat olmasın. O işin içində elə əsas odur, başqası getmir, o yedəcək əllə ayaqlı. Yəni bilməlidir ki, mənə bulaşmamalıydı da o. Mənə deyir ki, sən əllə ayaqlı gedirirsən, mənə deyir. Mən də dedim ki, mən niyə əllə ayaqlı gedirəm ki, sən mənə söz atdın, mən də onu dedim Səbinəyə, deyir ki, Səbinə ilə sən danışma. Mən deyim ki, Səbinə elə qızdır, ağlı tərbəli qızdır, mən bilirəm də Səbinə necə qızdır. O boyda o moda yarışmasının qızların içində ən ağlı qız idi da, bir də nə siqaret çəkin. Mən görə onun dediyini gətirib mənə çatdırırdın da, ay gün. Bir dənə söz dedim də, onun da 40-ın saatini çəkin. Deməli deyildin. Yəni, sən o şeyi deməli deyildin mənə. Yəni, mənə sən necə təsir elədi? Onun deməyi yox, sənin o sözün mənə deməyin mənə necə təsir elədi? Abbas yazıb mənə, sonra bütün oğlanına yazıb, hamı yazıb. Abbas deyir, səni gözləməzdim, səni yəni belə bilməzdim. Ülfət mənə nələr dedi, sən Mama Rozasan, sonra nə bilim, kimlər mənə, Teymur müəllim yazıb, Mama Rozasan, sonra kimlər, sonra Anar müəllim yazıb. Faiq çox adama yazıb da, mənə çox adam yazdı, qızlar yazdılar ki...